Yəni həmən bu Zilhiccənin ilk 10 günündə müstəhəb olan və müsəlmanların yəni həmən əməlləri etməyə həris olduğu bir çox yəni ibadətlər, əməllər var. Onlardan biri nədir? Ən əzəmətlisi həcc və ümrədir. Həmən bu günlərdə həcc mövsümüdür birisi qardaşlar. Həcc mövsümü də yaxınlaşır həmən Zilhiccənin yaxınlaşması ilə və həcc həmən günlərdə edilən ən əzəmətli əməllərdəndir. Kimə ki Allah rahatlaşdırarsa, Allah nəsib eləyərsə, o həcc və ya ümrə eləyər. Və onun hansı ki onun da qəbul olunmuş həccin yəni mükafatı cənnətdir. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində buyurur ki: "Əl-umratu ilə-umra kəffaratun lima beynehuma." Ümrədən ümrəyə ikisi arasında olan günahlar üçün kəffarədir. Yəni bu ümrədən digər ümrə. İki dəfə ümrə eləyirsən məsələn o ikisi arasında olan günahlara kəffarədir. Vel həccul məbrur leysə lehu cəzaun illəl cənnə. Qəbul olunmuş həcc isə onun mükafatı ancaq deyir cənnətdir. Təsəvvür elə. Yəni həmən bu Zülhiccənin ilk 10 günündə bu həcc ibadəti düşür. Həcc ibadəti həmən günlərdədir və əgər sən qəbul olunmuş bir həcc edə bilərsənsə bunun da mükafatı deyir ancaq cənnətdir. Hədisi Buxari və Müslim rivayet edib. Baxın qardaşlar, yəni ümrənin də burada yəni ki fəziləti var. Ümrənin fəzilətini biz bilmiş oluruq. Hədislə ki, yəni əgər insan ümrə eləyərsə, sonra ardınca bir də ümrə eləyərsə, ikisi arasında olan kiçik günahlara nədir? Kəffarədir. Burada kiçik günahları xüsusi olaraq qeyd edirəm, çünki alimlər həmişə deyirlər ki, bu cür hədislərdə yəni böyük günahlara xüsusi tövbə lazımdır, qardaşlar. Böyük günahlara xüsusi tövbə, amma qaldı ki, digər kiçik günahlara bax bu cür fəzilətli əməllər onları nə edir? Silib aparır. Və qəbul olunmuş həcc də deyəndə qardaşlar, burada deyir ki, "Əl-həccül məbrur leysə lehu cəzaun illəl cənnə." Yəni qəbul olunmuş məbrur həccin cənnətdən başqa bir mükafatı yoxdur. Yəni cənnət mükafatı. Yəni məbrur nə deməkdir? Yəni həmən itaətlərinə heç bir günah qarışdırmır insan. Heç bir günah qarışdırmır, heç bir asilik etmir və həmçinin etdiyi həcci Quran və sünnəyə uyğun bir şəkildə sünnələrinə, müstəhəblərinə, yəni fərzlərinə, ərkanlarına riayət edərək kamil bir şəkildə, gözəl bir şəkildə həccini yerinə yetirir və günahlardan da çəkinir həmən həcc etdiyi müddətdə və bu məbrur həcc adlanır. 10 günün içərisində xüsusi olaraq nədir? Edilən əməllərdən biri həcc. Ondan sonra oruc var. Yəni həmən o salih əməllərin cinsinə oruc da daxildir qardaşlar. Peyğəmbər sallallahu əleyhi və səlləm Allah azza və cəlla belə dediyini xəbər verir ki, Allah azza və cəlla buyurur ki, "Kullu amali ibn Adem leh illa savm." Adem oğlunun bütün əməlidir onun özü üçündür. Ancaq orucdan başqa. "Fə innahu li və an əczibi." Oruc mənim üçündür, sırf mənim üçündür və mən onun mükafatını verəcəyəm. "Və xulufu fəmi s-saim atyabu indallahi min rihil misk." Və oruclunun ağız qoxusu Allah qatında misk ətirindən daha üstündür. Burada gəlir oruc. Və Peyğəmbər sallallahu əleyhi və səlləm həmən bu 10 günün içərisində Arafa orucunu xüsusi olaraq qeyd edib. Və Arafa orucunun fəziləti haqqında isə baxın, deməli ümumi olaraq oruc salih əməllərə daxildir. Düzdürmü? Və oruc salih əməllərə daxil olmağına yanaşı xüsusi olaraq həmən 10 günün içərisində Arafa orucu var. Və Arafa orucu haqqında gör Peyğəmbər sallallahu əleyhi və səlləm nə buyurur? Buyurur ki, sallallahu aleyhi ve sellem, "Siyamu yevmi arafa inni ihtesibu alallahi en yukeffira s-senete alleti qablehu ve s-senete alleti ba'dehu." Arafa orucuna geldikdə Allah'a ümid edirəm ki, deyir, Arafa orucu bir il özündən əvvəlki və bir il özündən sonraki günahlara kəffarə olsun. Bir il özündən əvvəlki, bir il özündən sonraki. "Siyamu yevmi aşura," aşura orucu isə İnni ihtesibu alallahi en yukeffira s-senete allati qableh. Yəni ümid edirəm ki Allah'a aşırı orucu özündən əvvəlki bir ilin günahlarına kəffar olsun. Və aşırı orucun fəzilətini biz bilirik. Aşırı orucu bax bu cür əzəmətli fəziləti var. Özündən əvvəlki bir ilin günahlarına kəffarədir. Arafa orucu isə bir il əvvəlki bir il sonraki. Və digər Zilhiccənin ilk 10 günündəki olan digər fəzilətlər də bunun üstünə gəl. Sadəcə Arafa orucunun həmən gündə Arafa orucunun yəni fəziləti bir il keçmiş, bir il gələcək günahların kəffarəsidir. Allahu Ekber. Ona görə də yəni hətta bəzi alimlər deyib ki, nəinki Arafa orucu, Arafa orucu xüsusidir və digər 9 günün orucu, 9 günü də oruc tutmaq yəni deyir, müstəhəb əməllərdəndir.
Çünki Peyğəmbər s.ə.v həmən günlərdə salih əməllərə yönəldir. Deyir ki, həmən günlərdə olan salih əməllər digər günlərdə olan salih əməllərdə üstündür. İmam Ən-Nəvavi rahimehullah da deyir, buyurur ki, həmən günlərdə, həmən 10 gündə oruç tutmaq müstəhəbdir. Yəni nəinki tək Arafa gününü, hətta digər günlərdə də oruç tutmaq müstəhəbdir. Yəni çünki ümumən də götürəndə oruç salih əməldir və Peyğəmbər s.ə.v də salih əməllərə yönəldir bizi həmən 10 gündə. Yəni oruç tuta bilərsən həmən günlərdə. Xüsusi olaraq da Arafa gününün orucu. Və həmçinin namaz. Namaz da nədir? Fəzilətli əməllərdən istər bu fərz ibadətlər olsun, gündə 5 vaxt qılınan fərz namazlar. Yəni bunları da gözəl bir şəkildə vaxtlarını qoruyaraq gözəl bir şəkildə əda etmək, həmçinin buna əlavə olaraq nafilələr, sünnətlər də əlavə etmək gözəldir. Yəni insan nafilə əməllərlə Rəbbinə yaxınlaşır. Allah Azza və Cəllədən rəvayət edir, qudsi hədisdir, buyurur ki: "Və mə yəzəlu abdi yətəqarrabu iləyə bin nəvafil həttə uhibbə." Yəni qulum deyir mənə nafilələrlə o qədər yaxınlaşar ki, mən hətta onu sevərəm. Yəni bu nafilələr nədir qardaşlar? Bizi Rəbbimizə yaxınlaşdıran əməllərdəndir. Və həmçinin bu 10 gündə qardaşlar edilən xüsusi əməllərdən təkbir, təhmid, təhlil və ümumi olaraq da zikirlər. Yəni Allahu Akbar, Elhamdülillah, La ilahə illallah zikirləri. Necə ki İbn Ömər radiyallahu anhumadan deyir, gəlir ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki həmən bu 10 günlər deyir Allah qatına çox əzəmətlidir və həmən günlərdə edilən əməllər Allaha sevimlidir. Ona görə deyir La ilahə illallah, Allahu Akbar və Elhamdülillah deməyi deyir çoxaldım. Deyir ki Buxari rahimehullah İbn Ömər və Abu Hüreyra radiyallahu anhumə həmən o günlərdə Zilhiccənin 10 günlərində bazara çıxardılar və təkbir gətirərdilər və onların təkbiri ilə insanlar da təkbir gətirərdilər deyir. Və deyir ki Ömər radiyallahu anhu da deyir Minada öz yəni qübbəsində deyir təkbir gətirərdi və məscid əhli deyir bunu eşidərdi, onlar da təkbir gətirərdilər. Daha sonra bazarlarda da, digər bazarlarda da bu təkbirlər deyir, davam edərdilər. Hətta deyir, bu təkbirlərdən Mina ərazisi lərzəyə gələrdi. Yəni, titriyərdi. Allahu Akbar. Ona görə də deyir, müstəhəbdir ki, müsəlmanlar təkbirləri açıq bir şəkildə etsinlər, səslərini də hətta qaldırsınlar, təkbirlər gətirsinlər. Amma deyir, cəmaat şəklində təkbir etməkdən çəkinmək lazımdır. Xorunu. Cəmaat şəklində təkbir etməkdən çəkinmək lazımdır. Çünki bu Peyğəmbər s.ə.v-dən nəql olunan rəvayətlərə müxalifdir. Yəni sələflərdən də heç kim bu cür əməl etməyib. Onlar hər biri ayrı-ayrılıqda təkbir gətiriblər. Yəni cəmaat şəklində təkbir gətirməyiblər. Və həmçinin bu 10 gündə edilən əməllərdən biri də nədir qardaşlar? Sədəqə. Yəni ümumən sədəqə salih əməllərə daxildir. Salih əməl deyəndə elə ən başda gələn, insanın ağlına gələn əməllərdən biri sədəqədir. Ondan sonra oruçdur. Bunları qeyd elədik. İndi bu da sədəqənin də fəzilətləri var. Necə ki Allah Azza və Cəllə buyurur ki: "Ya eyyuhallazina amanu anfiqu mimma razaqnakum min qabli an ya'tiya yawmun la bay'un fihi wala khullatun wala şəfa'a." Ey iman gətirənlər, alış-verişin, dostluğun və şəfaətin olmayacağı gün gəlməmişdən öncə sizə verdiyimiz ruzidən Allah yolunda xərcləyin. Bəqərə surəsi 254-cü ayə. Və Peyğəmbər s.ə.v. də buyurur ki, Mə nəqasat sədəqatun min məl. Sədəqə maldan heç bir şey əksitməz. Qardaşlar, bunlar yəni bəzi əməllər idi ki, Allahın müvəffəqiyyəti və izni ilə bunları qeyd elədik. Yəni, digər əməllər də, bütün ağlınızda gələn bütün xeyr əməllər buraya daxildir. Yəni ki, istər, məsəl üçün, valideynlərə yaxşılıq olsun, qohum əqrabaya, məsəl üçün, yaxşılıq, qonşuya yaxşılıq, digər bütün fəzilətli əməllər bu 10 gündə, digər günlərdə edilən əməllərdən daha fəzilətlidir. Ona görə də ilk öncə öz nəfsimə, daha sonra da sizlərə nəsihət edirəm ki, yəni çalışaq bu 10 günü gözəl şəkildə dəyərləndirək. Salih əməllərimizi artıraq, nafilə əməllərimizi artıraq, bir-birimizə nəsihət, öyüd və həmçinin qardaşlığın möhkəmlənməsinə səbəb olan digər bütün əməlləri çoxaldaq, dəvətdə həris olaq, insanları Allahın
haqq yoluna çağırmağa, həris olaq və s. Yəni, digər bütün ağlınıza gələn bütün salih əməllər bu günlərdə nədir, qardaşlar? Digər günlərdən daha üstündür. Uca Allahdan deyirəm ki, bizləri eşidib faydalanan etsin. Allah subhanahu wa ta'ala bizləri bu fəzilətli günlərə yetişməyə müvəffəq etsin və doğru gözə bir şəkildə faydalanmağa da müvəffəq etsin. Allahümme amin ve subhaneke Allahümme hamdik ve eşhedü en la ilahe illa ent estağfiruke ve etubu ileyk.